Hamınıza salam dostlar, mən Zülfüqar. Bu gün sizlərlə bərabər ilk səsli videom və sizlərlə bərabər tanıtım videosu ilə qarşınızdayam. Bu videoda mən qısa bir video olacaq və özümü sizlərə tanıtacağam ki, sonra soruşmayın ki, sənin adın nədir, filandır, bəsməkandır. Hər nə isə, indi isə özümü tanıdım. Adım Zülfüqardır. Soyadım Hüseynov. 14 yaşım var. 15-in içindəyəm. Avqustun 3-ü 2002-ci ildə doğulmuşam. 9-cu sinifə keçirəm. Azərbaycan ölkəsinin Bakı şəhərində qalıram. Sonra sizlərə nə deyim? Sizlər üçün daha başqa nə deyə bilərəm? Gözümün rəngi misal üçün korичневdir, saçım qaradır, boyum biraz balacadır, 9-cu sinifə keçdiyimə baxmayaraq 1.51-dir boyum. Əlavə məktəbdən sonra isə musiqi məktəbinə də gedirəm, fortepiano musiqi alətini çalıram, məşğul oluram. Musiqidə isə 5-ci sinifə keçirəm, musiqidə də çox yaxşıyam. Konsertlərə çıxıram. Hətta kanalımda görərsiniz, bir dənə videosunda konsertimi qoymuşam. Bu ildə konsertə çıxarsam əgər, bu ilin də konsertini sizlər üçün ikinci bölüm adıyla yayımlayacağam. Başqa nə deyəcəyimi bilmirəm. Bir arada bir dostlarımla video gəlsə, Point Blank-də gələ bilər, sonra başqa telefon ilə oyun gələ bilər. Həm kompüter, həm telefon ilə oyunlar çəkəcəm. Qəşəng maraqlı oyunlar olacaq. Da başqa heç nə, da başqa nəsə yadımda deyilsə kommentlərdən yazarsınız. Komment yerindən sualların cavabını sizlərə verərəm. Sizlər üçün maraqlı oyunlar çəkəcəm. İndi isə bu tanıtım videosunun axırına gələk. Gələn tanıtım videosunda, ay tanıtım videosu nə idi? Elə bir dəfə tanıtım olunur da. Gələn videolarda görüşənədək bay bay, sağ olun, salamat qalın.